Hər vaxtınız xeyir olsun. STV Xəbərin saat 17 buraxılışını təqdim edirik. Uşaq və yeniyetmə yaşında düzgün və səmərəli qidalanmama böyük mənfi təsir göstərir. Belə ki, bu yaşlarda səmərəli qidalanma böyük əhəmiyyət kəsb edir. Çünki qida maddələrinə olan gündəlik tələbatdan əlavə orqanizmin böyümə və inkişafı proseslərini təmin etmək lazımdır. Kəmiyyət və keyfiyyətcə qidanın fizioloji tələbata müvafiqliyinin mühüm əhəmiyyəti var. Təsirlər olsun ki, günümüzdə məktəblərdə keyfiyyətli qidaları demək olar ki, tapmaq müşkül məsələyə çevrilib. Belə ki, mütəxəssislər bildirirlər ki, şagirdlərin məktəblərdə qidalandığı qidalar onlarda əqli geriliyə, yaddaşsızlığa və digər xəstəliklərin yaranmasına səbəb olur. Bəs bu məqamda valideynlər nə etməlidir, nələrə diqqət etməlidir? Bax, bu sualların cavabını sujetdən verəcəyik. Təhsil millətin gələcəyidir. Bəs gələcəyimizi əmanət etdiyimiz təhsil ocaqlarında şagirdlərin qidalanmalarına nəzarət varmı? Bu sualın cavabını tapmaq üçün heç də düşünməyə ehtiyac yoxdur. Belə ki, son zamanlarda tez-tez sosial şəbəkələrdə və ya xəbərlərdə təhsil ocaqlarından zəhərlənmələrə rast gəlirik. Valideynlərin əksəriyyəti bu kimi hallardan narahat olduğunu bildirsələr də, təəssüflər olsun ki, hələ də aidiyyatı orqanlar tərəfindən ciddi bir tədbir görülmür. Əksər valideynlər isə uşaqların məktəbdə qidalanmaları üçün evdə hazırlanan qidalara üstünlük verirlər. Bəs şagirdlərin sağlam və vitaminli qidalanması üçün nələrə diqqət etmək lazımdır? Xüsusilə birinci simen oxuyan uşaqlar daha risk qrupundadır. Çünki onlar səhər erkən saatlarında oyanırlar. Bəzən heç qida qəbul etmədən məktəbə gedirlər ki, o saatda qida qəbulu həqiqətən də iştahsızlığın olması təbiidir. Və məktəbdə əllərinə keçən hər hansı bir qidanı 10-da 11-də qəbul etdikdə bu qida keyfiyyətsiz qidadırsa, orqanizmi birbaşa olaraq zəhərləyir. Bugün məktəblərin əksəriyyətində satılan buterbrodlardır və yaxud da hormonlu böyüyən keyfiyyətsiz toyuqlardan olan sendviçlərdir və yaxud da paketlənmiş şəkildə satılan kimyəvi qatqı maddələrindən olan atışdırmalıq, çipsidir, piçenidir ki, bunlar hər biri orqanizmə kifayət qədər zərər vurur və bu kimi qidalar ayda ildə bir dəfə istifadə olunacaqsa, o qədər də zərər verməyə bilər. Amma nəzərə alsaq ki, məktəbdə satılır, hər gün əl çatandır və nisbətən qiyməti digərlərinə görə daha ucuzdur. Bir yeniyetmə, bir məktəbli istər-istəməz ona bu cəlb edici görünəcək. Ekspertin sözlərinə görə aparılan maariflendirici söhbətlər sonrası bəzi şagirdlər bu kimi qidalardan istifadəni dayandırsa da, təəssüflər olsun ki, məktəblərdə hələ də zərərli qidaların satışı davam edir. Bunun səbəbi isə... Bugün bufetlər müəyyən sahibkarlara icarəyə verilir, heç də məktəb direktoruna tabe deyil. Və sahibkarlar da daha çox biznes marağı çərçivəsində qazancını güddüyü üçün daha ucuz əldə etdikləri məhsulları satırlar. Nəzərə alsaq ki, bugün Bakıda və eyni zamanda rayonlarda aparılan monitorinqlərin nəticəsi var idi ki, bu keçən il məktəblərin zəhərlənməsindən sonra həyata keçirildi. 174 məktəbdə aparılan monitorinqin nəticəsi göstərdi ki, bu qədər məktəbdən yalnız Ağcabəddə 2 məktəbin bufeti qaydalara uyğun fəaliyyət göstərir. Və keçən ildən bu vaxta qədər də deyərdik ki, bir çox aparılan yoxlamalar, nəticələr göstərir ki, hələ də məktəblərdə vəziyyət ürək açan deyil. Qeyd edək ki, bizdə məktəblərdə qidalanma məsələsi hələlik monitorinqlərlə, nöqsanlarla aradan qaldırmaq üçün tövsiyələr ara sıra irəli sürülən layihələr və bəlkə də qaydalar pozulduqda cərimələrlə məhdudlaşır. Amma yaxşı təcrübəni götürmək lazım gələrsə, inkişaf etmiş ölkələrin təcrübəsindən yararlanmaqda fayda var. Ən azı bu məktəblərin rəqabətliyini artırar. Ortada isə qazanan böyüyən nəsil olar. Axı onlar millətin gələcəyidir. Gələcəyimizi öz əllərimizlə zəhərləməyək. Fərid Yusif, Tapdıq Afətoğlu, STV Xəbər. Qəbizlik, ürək damar xəstəliklərinin əlaməti ola bilər. Bu barədə Harvard Tibb Məktəbinin mütəxəssisləri bildiriblər. Alimlərin məlumatına görə qeyd edilən problem ürək damar xəstəliklərinin erkən əlaməti ola bilər. Bu halda gərginliyə görə qan təzyiqinin yüksəlməsi mümkündür. Həmin səbəbdən isə ürəyin işemik xəstəliyinin inkişafı riski artır. Qəbizlik zamanı bağırsaqların mikrobiotikasındakı dəyişikliklər ateroskleroza səbəb ola bilər. Bunun eyni zamanda qan təzyiqinin artımına və ürək-damar xəstəliklərinə yol açması mümkündür deyə alimlər xəbərdarlıq ediblər. Mütəxəssislər həmçinin bildiriblər ki, qəbizlik vaxtı gərginlik qan təzyiqinin artmasına səbəb olur. Bu isə ürək çatışmazlığına, aritmiya, aorta disseksiyasına yol açır. Depressiya əlamətləri olan insanlar ruhi sağlamlıq problemi olmayanlara nisbətən daha çox ürək xəstəliyi və iflic olma riski altındadırlar. Alimlər əvvəllər ürək problemləri ilə qarşılaşmayan yarım milyondan çox insanın tibb
qeydlərini təhlil ediblər. Tədqiqat iştirakçıları son 2 həftədə əhval ruhiyyə və depressiyaya yaşaya biləcəkləri ilə bağlı suallara cavab verdikdə cavablara əsasən qiymətləndiriliblər. Bu simptomlardan əziyyət çəkənlərə yüksək qalanlarına isə aşağı bal verilib. 10 il sonra mütəxəssislər ən ağır depressiya əlamətləri olan insanların sonradan ürək problemlərinə daha çox meyilli olduqlarını müəyyən ediblər. Bu depressiya ilə əlaqəli hisslərin gələcəkdə ürək problemləri və insult ehtimalı ilə əlaqəli olduğuna dair bugünə qədər göstərilən ən böyük dəlildir, deyə professor bildirib. Və davam edirik. Səthi göbələk xəstəlikləri dərinin səthində baş verən yoluxucu infeksiyalardır. Bu infeksiya kişilərdən daha çox rast gəlinir dərisində, saç dibində, əllərində. Qeyd edək ki, toxumalara nüfuz edir bu xəstəliklər. Bu səbəbdən də dəri, saç və dırnaq kimi keratin toxumalarında xəstəliyə səbəb olur. Göbələk xəstəlikləri insanlardan, heyvanlardan, hətta torpaqdan da keçə bilər. Daha ətraflı materialdan eşitdik. Ən çox görülən dəri xəstəliklərindən biri olan göbələk infeksiyaları bədənin demək olar ki, hər yerində müşahidə oluna bilər. Yoluxucu göbələk xəstəliyinin yayılmasının qarşısının alınmasında şəxsi və ümumi gigiyena qaydalarına riayət edilməsi böyük əhəmiyyət kəsb edir. Göbələk infeksiyası bədənin demək olar ki, hər hansı bir nahiyəsində yerləşə bilər. Ən çox görülən simptom qaşınmadır. Göbələk harda oturursa, o nahiyə qaşınar. Dərinin səthinə təsir etdiyi hallarda saç göbələyi adətən təsirə məruz qalan ərazilərdə saç tökülməsinə və keçəlliyə səbəb olur. Dırnaq göbələklərində isə dırnaq altında ağ və sarı rənglərin dəyişməsi, dırnağın qalınlaşması, genital sahədəki göbələklər isə sidi ifrazı zamanı yanma və cinsi əlaqə zamanı ağrı, ayaq göbələklərində ayaq barmaqları arasında qızartı və pis qoxu əlamətlər sırasındadır. Bu xəstəlik adətən heyvanlardan uşaq və böyüklərə keçir. Xüsusən uşaqlara keçir, çünki uşaqların dərisi daha həssasdır, daha müdafiəsi zəifdir. Xırda çatlar, sıyrıntılar olan dəri və immuniteti zəif olan uşaqlar xəstə pişiklə və itlə oynadıqdan sonra onlara keçə bilər. Xəstəlik dəridə olan halqafari formada olan səpkilərlə özünü ilk növbədə göstərir. Bu səpkilər qaşınır, uşaqlara narahatçılıq verir və getdikcə böyüyüb və yayılır. Həkimin sözlərinə görə göbələk müxtəlif görünüşə malik olduğundan digər xəstəliklərlə qarışdırıla bilər. Bu səbəbdən də göbələk xəstəliyinin diaqnozu fərdi tapıntılara və xəstə tarixinə əsaslanaraq bir dermatoloq tərəfindən qoyulmalıdır. Müalicə olunmasa daha da yayıla bilər və hətta bütün dəri səthini örtə bilər. Buna görə də vaxtında müalicə olunmalıdır. Bundan əlavə ikincili infeksiyalar dəriyə qoşula bilər. Orada zədə nahiyəsi olduğuna görə infeksiya qoşulduqda irindi ifrazatlar və s. də ola bilər. Buna görə vaxtında həkimə müraciət olunmalıdır və müalicə olunmalıdır. Xalq təbabətinlə müalicəyənə məsləhət görmürəm. Çünki bu zaman birincisi ilkin olaraq düzgün diaqnoz qoyulub-qoyulmadığı şübhə altındadır. Əgər hətta düzgün diaqnoz qoyulsa belə, nə qədər müasir dərman terapiyası və ya həkim nəzarətində olan müalicə tamam fərqlidir. Yəni, yaxşı olar ki, ev şəraitində müalicəyə çalışmasın. Qeyd edək ki, göbələk nəmli mühitlərdə asanlıqla çoxala bildiyi üçün müalicə zamanı xəstələnmiş nahiyəni və ya sahəni quru və təmiz saxlamaq lazımdır. Lezyonların xüsusiyyətlərindən asılı olaraq antifungal dərmanlar, kremlər və losyonlar istifadə olunur. Fərid Yusif, STV Xəbər. Bax belə, bu saata çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Saat 19-da yenidən görüşmək ümidilə özünüzə və yaxınlarınıza yaxşı baxın.